Görüş yerinde radyomuz hakkında sohbet edeceğim. 190 nömrəli məktəbdə oxuyurdum. Məni bədii dildə oxumağa çağırdılar. Mən qorxurdum ki, Məhliqə xanımdan sonra dinləyici məni qəbul eləməz. Baharda qaraqda qar gülü kimi. Dedi ki, ondan bir kiçik o çirk yaz. Dedi, mənim o çirkim buraxarlar. Dedi, yaz, mən buraxdıracam. ...101.1, istəyərdim bunu dinləyicilər bilsinlər, Qarabağda yayımlanır artıq. Hər yerdən gələr səsiniz, radio bizdə, devir sizdə, devir bizdə, radio... Görüş yeri 5 noyabr, saat 17'de.